Heydər Əliyev sarayında görkəmli muğam ifaçısı, xalq artisti Arif Babayevin 80 illik yubileyi qeyd edilib. Tədbir xanəndənin həyat və yaradıcılığını əks etdirən video çarxın nümayişi ilə başlayıb. Yubiley gecəsində Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev çıxış edərək, görkəmli muğam ifaçısı Arif Babayevin ömür yolundan, muğam sənətinin inkişafındakı xidmətlərindən və özünə məxsus ifaçılıq üslubundan danışıb. Qeyd edilib ki, yüksək səhnə mədəniyyətinə malik Arif Babayev dünyanın bir çox ölkəsində qastrol səfərində olub. Muğamlarımızın, milli musiqimizin təbliğində böyük xidmətlər göstərib. Onun bu xidmətləri hər zaman yüksək qiymətləndirilib. Arif Babayev əməkdar artist, xalq artisti fəxr adlarına layiq görülüb. Ümummilli lider Heydər Əliyevin fərmanı ilə şöhrət ordeni ilə təltif olunub. Bundan başqa prezidentin fərdi təqaüdçüsü olan Arif Babayev İstiqlal, bu il isə Şərəf ordeni ilə təltif edilib. Nazir Şərəf ordenini xalq artistinə təqdim edib. Yubiley gecəsində maraqlanlar da yaşanıb. Azərbaycan Milli Konservatoriyasının rektoru, xalq artisti Siyavuş Kəlimi Arif Babayevə özünə məxsus sürpriz edib. Onun 80 illik yubileyinə Polad Bülbüloğlunu hədiyə gətirib. Və mən də fikirləşdim ki, bəlkə ürəkdən gələn bir dənə mahnı oxuyayım. Çoxdan da oxumuram, amma sizin üçün bir dənə oxuyaram. Bu işlərin cidəndir, cidəndir, cidəndir. Arif Babayevin yetirmələrinin ifası da gecəyə xüsusi rəng qatıb. Yetişdirmələri çoxdur. Gözəl xanəndələr yetişdirib, məcnunlar yetişdirib, dünyada tanınan xanəndələr yetişdirib, dünya səviyyəsində oxuyan bir gözəl insandır, gözəl dostumdur. Arzum budur ki, Arif Babayev bu yubileyi Ağdam'da keçirip Qarabağımız azad olanda Şuşada da belə bir yubiley keçsin. İfaçılıqla yanaşı Arif Babayev uzun illər pedagoji fəaliyyətlə də məşğul olub. Azərbaycan muğam ifaçıları arasında ilk dəfə professor elmi dərəcəsinə layiq görülən müğənni də məhz Arif Babayevdir. O indi də Azərbaycan Milli Konservatoriyasında muğam kafedrasının müdiri kimi pedagoji fəaliyyətinə davam edir. Arif müəllim haqqında saatlarla danışsaq az olar. Arif müəllimin gözəl tələbələri, bu gün də Milli Konservatoriyada dediyi tələbələr Respublikanın əməkdar artistləri, xalq artistləridir və onunla fəxr eləmək olar. Qoy belə bizim pedagoglarımız, sənətkarlarımızın sayı çox olsun, ömürləri uzun olsun. Yubiley mərasimi böyük sənətkarın getirmələri ilə birgə ifa etdiyi Qarabağ şikəstəsi ilə başa çatıb. Vəfa Şəhlayı, Leyla Qurbanova, CBC.